Salamukum dəyərli şagirdlər. Kimya 8-ci sinif, 16-cı mövzu Kovalent rabitə. İnşallah bu mövzuda video dərsimizə başlayaq. Bu video dərsimizdə biz e, rabitə nədir, rabitənin növləri, oktet və dublet, valent elektronları, kovalent rabitə nədir, mübadilə və donor-akseptor mexanizmi, CO, NH4 və H3O. Bu barədə məlumat alacağıq inşallah. İlk öncə rabitə nədir, gəlin ona baxaq. Dəyərli şagirdlər, rabitə molekuldə atomları bir-birinə bağlayan qüvvədir və ya ayrı-ayrı molekulları bir-birinə bağlayan qüvvədir. Yəni necə olur ki, məsələn H2O yazılır da, hidrogen və oksigen atomları niyə bir-birinin yanında dayanıb? Onları bir-birinə bağlayan qüvvə nədir? Və ya ayrı-ayrı su molekulları, ayrı-ayrı H2O molekulları niyə bir-birinin yanında da qaçıb getməyibl ayrı-ayrı yerlərə bu molekullar? Baxın, ə, bunlar bir-birinə bağlanıblar. O bağlanın nədirsə, biz ona rabitə deyəcəyik. Onlar bir-birinə bağlayan nədirsə, biz ona rabitə deyəcəyik. Məsələn, burada suyu təsvir edən bir şey deyək ki, məsələn bu oksigen, bunlar da hidrogen atomlarıdır. Həmişə bu oksigen, bunlar hidrogen atomlarıdır. Baxın, burada gördüyünüz baxın bu adlanacaq kimyəvi rabitə, yəni molekuldə atomu bir-birinə, hidrogen oksigen atomunu bir-birinə bağlayan qüvvədir. Həmçinin baxın bu da adlanacaq kimyəvi rabitə. Amma biz bulara birinci və ikinci molekul desək, o zaman iki dənə molekulda bir-birinə bağlayan qüvvə var ki, bu molekullar bir yana gəlməsini kobud dildə desək. Digər şəkildə rabitənin aşağıdakı növləri var. Birincisi var ion rabitəsi ion əriyazram. İkincisi var metal rabitəsi. Sonra var kovalent rabitə. 4 hidrogen rabitəsi. İlk 3-ünəsi, yəni ion, metal və kovalent rabitə molekulun içərisində atomları bir-birinə bağlayan qüvvələrdir və çox möhkəmdirlər. Sonuncu, yəni 4-cü rabitə isə fiziki rabitə hesab olunmur. O ayrı-ayrı molekulları bir-birinə bağlayan qüvvədir. E, Fizik rabitənin kimya rabitənin fərqinə gəldincə, kimya rabitəni biz ancaq kimyəvi reaksiyalarla qıra bilərik. Məsələn, suyu hidrogen və oksigenə parçalamaq ancaq kimyəvi hadisə zamanı mümkündür. Yəni ki, H2O parçalansın H2-yə və O2-yə. Baxın, bu ancaq kimyəvi hadisələr zamanı mümkündür amma fiziki rabitəni biz fizika də zamanı qıra bilərik. Məsələn, su ə, qaynadılanda ayrı-ayrı su molekullarını bir-birinə bağlayan qüvvəni, yəni baxın, bu qüvvəni biz rahat bir şəkildə qıra bilərik və su mayı haldan buxar halına keçir, qaz halına keçir. Yəni ə, belə deyilir, ayr ayrı-ayrı su molekulları bir-birindən aralanıb gedir. Dəyərşagirdlər, baxın, bu əgər deməli fizika atlasında qırırıqsa biz buna deyəcəyik fiziki rabitə. Hidrogen də məhz fiziki rabitədir. Keçək növbəti məsələmizə oktet və dublet valent elektronları. Ha tamam biz bildik. Molekulun içərisində atomları bir-birinə bağlayan qüvvəyə rabitə dedik. Bəs niyə atomlar bir-birinə bağlanmaq ehtiyacı yaradırlar özlərində? Niyə bu ehtiyac var bularda? Deyər şərtlər Atomlar istəyirlər ki, oxşasınlar təsirsiz qazlara. Təsirsiz qazlar bu səhədən şanslı atomlardır, şanslı elementlərdir. Bütün elementlər də ona oxşamağa çalışırlar. Birinci təsirsiz qaz helium. Heliumda baxın, sonu 1s2 ilə qurtar və əvvəlində heç nə yoxdur. Əvvəlində heç nə yoxdur, sonu 1s2 ilə qurtarır. Bu hal adidlər dublet. Bəzi atomlar Hidrogenin daha sonra heliumun bu halına oxşamağa çalışırlar. Məsələn hidrogeni götürək. Hidrogen birinci elementdir, 1s1. Bir Hidrogen arzuluyur ki, kəşməndə də bir dənə də elektron olardı və mən də dublet qazanmış olardım. Baxın, önündə heç nə yoxdur. Sonluğu bir s1-lə qurtarıbdı. O zaman bu dublet olmağa çalışan bir atom növüdür. Və ya başqa bir elementdir, litium. Lityum 3-cü elementdir. 1s2 2s1. Lityum düşünür ki, çaş mənim sonda olan bu elektronum olmazdı və mən dublet olardım. Qısası bəzi atomlar var ki, dublet olmağa çalışır. Bəzi atomlarda var ki, daha söz elementlər var ki, hətta elementlər e, oktet olmağa çalışır. Bəs oktet nədir? Yəni heliumdan sonra gələn təhsiz qazlar ki, var. Neon, argon Kripton, xenon, radon və s. Onların elektron sonluğuna baxdıqda elektron sonluğu baxın bu şəkildə qurtarır 2s22p6. Siz 2-ni və 6-nı toplasanız eləcə 8. Və ya argon sonluğa baxın 3s23p6 qurtarır. Toplasaz bunları eləcə 8 və bunlar oktet adlanır. Dərsçilər Deməli atomların bir qismi məs o dublet e, olmağa çalışırdılar, yəni helium kimi, bir qismi isə oktet olmağa çalışırlar. Oktet nə idi? Yerdə qalan digər təhsiz qazlar. Onlar e, deməli oktet formasındadır. Atomlar deməli oktet olmağa çalışırlar. Aha. Eee indi bəzi atomlar var ki, bu işi e, elektron alaraq, bəziləri isə elektron verərək eləməyə çalışırlar. Məsələn, natriyuma baxaq. Natriumin elektron sonluğu qurtarır 3s1-lə. Və əgər natrium bu elektrondan qurtularsa, 2s2 2p6 şəklində aşağısında görürsüz e, bunun okteti var. Və ya deyə, maqnezium sonluğu qurtarır 3s2 şəklində. Amma onun aşağısında 2s2 2p6 var və rahat bir şəkildə bu öz oktetinə qovuşa bilər son 2 elektron olmazsa. Ə, bu arada dəyər şəxslər magneziumun elektron sonluğu 3s2 qurtarır və bəzi şəxslər deyəcəyi mənim bu artıq dubletinə qovuşub da, yəni 2 elektronludur. Sadəcə helium oxşadı. Yox, bunun əvvəlində nəsə bir şeylər var. Görürsüz 1s2 2s2 2p6 bu qədər elektron var. Dublet o zaman olur ki, əvvəlində heç nə olmur. Sadəcə 1s2 olur dublet oldu. Amma 3s2-dən əvvəl görürsüz, nə qədər elektron var, deməli bu dublet yox, oktet olmağa çalışacaq. Qısası, natrium və maqnezium öz son təbəqəsində olan o elektronlardan canlarını qurtararlarsa, onlar öz oktetlərinə qovuşmuş olacaqlar. E, xlor elementinə baxaq. Xarici elektron təbəqəsində, baxın, 7 elektron var, hansı ki, 1 elektron çatmır ki, bu oktetə qovuşsun. Ona görə də xlor meyllidir ki, 1 elektron alsın düzəni gələcəyin inşallah öyrənəcəksiniz ki, xlor hətta bu 7 elektronunu verib də e, deməli dublet olmağa daha da, çox da, oktet olmağa çalışacaq. E, deməli, qısası dəyər şərtlər e, bəzi e, deməli elementlər elektron alıb, bəzi elementlər isə elektron verib e, bu şəkildə düşməyə çalışırlar. Oktet və dublet olmağa çalışırlar. E, xlorda bu barədə deyim, tam tamına elektron verib yox E, beləlidə elektronlar qismən digər atom tərəf yerini dəyişib o 7 elektron məsələsində ki bu halada düşə bilər. E, oksigen də həmçinin oksigen elementi xarici elektron təbəqəsində 6 elektron var. Baxın bu 6 elektron 2 elektron gözləyir ki bu da olsun oktet. Deməli qısası bəzi elementlər elektron alaraq bəzi elementlər elektron verərək oktetə və ya dubletə çevrilə bilər. Digər şərtlər e, Atomun xarici elektron təbəqəsində elektronlar var ki, kim rabitə əmələyətdirəndə atom məhz onlardan istifadə edəcək. Baxın, o elektronlara deyəcəklər valent elektronları. Məsələn, natriumda xarici qördüyünüz o 3s1, maqneziumda 3s2, xlorda 3s2 3p6. Baxın, bunlar olacaq valent elektronları. Keçə növbəti məsələmizə. İndi kovalent rabitə nədir? Kovalent rabitə. Birinci bilmək lazımdır ki, kovalent rabitə nə zaman yaranır? Kovalent rabitə metal və qeyri-metal atomları arasında yaranan rabitədir. Bu nə deməkdir? E, da, üzr istəyirəm, qeyri-metal qeyri-metal atomları arasında yaranan rabitədir. Yəni nə demək istəyirəm? Məsələn, H xlor. Baxın, hidrogen də qeyri-metaldır, xlor da qeyri-metaldır. Deməli, belə çıxır ki, bular arasında yaranan rabitə e, qeyri-metal qeyri-metal atomları arasında yarandığından kovalent e, rabitədir. Kovalent rabitə lokallaşmış iki mərkəzli rabitədir. Yəni nə demək istəyirəm, lokallaşmış nə deməkdir? 2 dənə atomun arasında yaranan kovalent rabitə məhz bu iki atoma daxil olur. Digər atomlara heç bir aidiyyəti yoxdur. Və bu rabitənin ikilənə də mərkəzi olacaq. Nə demək istirəm bunu? Bir daha e, deməli, deyək ki 2 dənə H2 molekulunun əmələ gəlməsinə baxaq. 2 dənə hidrogen, hərəsinin bir dənə elektronu var digər hidrojendə bir dənə elektronu var və bu tək elektronlar vasitəsilə bir-birinə rabitə əmələ gətiriblər və bu rabitələrin mərkəzi və bu kovalent rabitə oldu bunların arasında bu rabitələrin mərkəzi 2 dənə hidrogen atomunun mərkəzi hesab olunur. Baxın, bu hidrogen atomunun mərkəzi bu, bu hidrogen atomunun mərkəzi bu. Deyək ki, elektronlar baxın bu şəkildə fırlansınlar. Deməli, e, gördüyünüz bu rabitənin 2 dənə mərkəzi oldu. Birisi bu mərkəz, birisi də bu mərkəz oldu. Onu yəni buna dillər 2 mərkəzli rabitə və eyni zamanda kovalent rabitə məhz bu 2 atoma aid oldu. Deməli, lokallaşmış rabitədir. E, davam edəy dəyərşəgələr kovalent rabitəni bir də 2 nöqtə ilə və ya bir dənə düz xəttlə göstərirlər. İnşallah irəliləyən e, deməli dəqiqələrimizdə bundan daha ətraflı tanış olacağıq. Nə demək istəyirəm? Məsələn deyək ki, qoy bir nümunə göstərim buna aid. H O S H O S Baxın, bu şəkildə. Əgər görsəniz, burada kovalent rabitələrin miqdarı gördüyünüz bu xətlərin miqdarı qədərdir. Bu xətləri sayırsaz, kovalent rabitələrin miqdarı olur. Yəni məsələn 1 2 3 4 5 6 7 8 kovalent rabitələrin e, miqdarı 8 dənədir. Deməli, kovalent rabitələrini göstərdilər bir düz xəttlə və ya 2 dənə nöqtə ilə. Hər bir nöqtədə bir elektronu ifadə edir. Yəni burada hal-hazırda rabitələrin sayı, deməli, e, rabitələr oldu 8 ədəd. Bəs rabitə əmələ gəlmədə iştirak edən elektron sayı bizdən soruşsa, hər bir dənə baxın bu xəttin əmələ gəlməsi üçün 2 dənə elektron iştirak edir. Onda belə çıxır ki, elektronların sayı rabitələrin sayını 2-yə vuracaq. Yəni 8 vurulsun 2. Bu da eləcə 16. Rabitələrin sayı bu qədər oldu. Növbəti məsələmizə keçək. Kovalent rabitənin əmələ gəlmə mexanizmi. Dəyərli şagirdlər, kovalent rabitə iki mexanizm üzrə əmələ gəlir. Birincisi mübadilə mexanizmi, ikincisi donor-akseptor mexanizmi. Nə deməkdir bu mübadilə və donor-akseptor mexanizmi? Mübadilə mexanizmində hər bir atom öz tək elektronunu təklif edir və ümumi cüt elektron yaradırlar. Ümumi istifadə üçün hər bir atom öz tək elektronunu təklif eləyir və nəticədə ümumi cüt elektron yaratmış olurlar. Məsələn, NH3 molekulunun əmələ gəlməsi, yəni amonyak molekulunun əmələ gəlməsinə baxaq. Azot, deməli 7-ci elementdir. Fikir versə, onun xarici elektron təbəqəsində bir dənə tək elektron var, 3 dənə də cüt, daha doğrusu bir dənə cüt düşdüyü tək elektron var. Mən ancaq xarici elektron təbəqəsinə, deməli nəzər yetirirəm. Mən onu azotun ətrafında, baxın, bu şəkildə düzdüm. Deməli azot 3 elektronu çatmır ki, olsun oktet. Yəni xarici elektron təbəqəsində çıxarıcı elektron təbəqəsindəki elektronları əgər toplasaq eləyəcək 5. Hə. Eee bu 5-in 3-ü çatmır ki, 8 olsun. 5-in üstünə 3 gələcək 8 eləyəcək və bu 3 arayışındadır azot ki, istəyir ki, bu da oktet olsun. Hə, bundan xəbərton hidrogen atomları var. Ki həmen hidrogen atomlarıdır. Ancaq bir elektronu var. Bunlar da dublet olmaq arzusundadılar. 3 dənə hidrogen atomu azotun bu arzusunu yerinə yetirmək üçün gəlir. Baxın, indi azotun ətrafına fikir verin. Azotun ətrafında 3 dənə hidrogen var və e, hər bir orbitalda, yəni yuxarıdakı orbitaldan başqa, fikir verin, 1 hidrogen bir dənə də azot elektronu var. Beləliklə bunların arasında bir rabitə yarandı. Bəzən o həmin o elektronları nöqtə şəklində təsvir eləyəcəklər. Baxın aşağıda o nöqtə şəklində təsvir olmuş versiyasıdır və 3 dənə rabitə yarandı. Belə çıxır azot gördüyünüz halda 3 valentlidir hal-hazırda. Bu oldu mübadilə mexanizmi. Deməli mübadilə mexanizmində hər bir atom özünün tək elektronundan istifadə elədi. Ha, bir də var donor-akseptor. Bəs donor-akseptor nədir? Deşərlər, indi NH4 ionuna əmələ gəlməsə. Amonyum ionunun əmələ gəlməsinə baxaq. E, Amonyum ionunda azot e, hələ də gözü doymayıb, kimyətdildə desək, bir acı gözlüyü var ki, azot istəyir ki, daha çox rabitə əmələ gətirsin və azotun da e, cüt elektronu var. Yəni baxın, burada artıq azotun bir dənə cüt elektronu qalmışdı. Azot istəyir ki, onunla da rabitə hə yaratsın kimdən isə və baxır ki, Hidrogen var. Hidrogen normalda 1 elektron, 1 orbitalı 1 elektronu var idi, yəni bu şəkildə idi. İndi biz o elektronu çıxartsaq hidrogen müsbət ionu qalacaq. 2 orbitalı var amma bomboşdur. Deməli hidrogen arzuları idi dublet olmaq. Bir dənə də elektronu var idi. İndi baxın, ümumiyyətlə elektronu yoxdur. Hidrogenin vəziyyəti çox acınacaqlıdır. Azot da acgözün az biri. 2 üç dənə rabitə əmələ gətirib doymayıb. Bir dənə də cüt elektronla rabitə əmələ gətirmək istəyir. Bu zaman nə edəcək? Özünün cüt elektronunu hidrogenin boş orbitalına təklif eləyəcək. Ki, qardaşca belə eləyəm. Mən cüt elektronumu verirəm, sən də boş orbitalına onu qəbul edirsən. Nəticədə biz növbəti bir rabitə əmələ gətirmiş oluruq və mən də hər kəsin yanında deyəcəm ki, ha hə, problem yoxdur. 10-nu biri, biri mənimdir deyəcəm. Yəni heç bir fərqi yoxdur. Digər rabtlərindən heç bir fərq qoymayacağam sənin aranda. Hidrogenlə razlaşır olar. Baxın dəyər şagirdlər, bu sxemə diqqət eləyin. Bu sxemdə orbital hidrogenin orbitalıdır, amma elektronlar azotun elektronlarıdır. Yəni cüt elektronları, baxın tək demirəm, cüt elektronları azot verdi, onu boş orbitalınasa hidrogen qəbul elədi. Elektronu verənə deyirlər donor, elektronu qəbul edən isə deyirlər akseptor. Amma söhbət burada yenə də e, xüsusən vurğulayım, cüt elektronu verənlə söhbət gedir. Bu adlandırılır donor akseptor mexanizmi. E, bəzən bu e, koordinasiya rabitəsi də deyirlər. Bu donor akseptor mexanizmi üzrə əmələ gələn rabitəyə. Bu nədən yaranır? Bu Werner, var Werner üs birləşmələrinin kompleks birləşmələrinin koordinasiya nəzəriyyəsini irəli sürmüş adamdır və bu rabitənin bu növü məhz o kəşf etmişdir. Ona görə onun şərəfinə uzun müddət buna görə koordinasiya rabitəsi də deyiblər. Bəzi yerlərdə də koordinasiya rabitəsi də yazılır. Dəyərlər, donor-akseptor rabitəsini işarə etmək üçün ə, donordan akseptora ox şəklində göstərilirlər rabitəni. Yəni baxın bu şəkildə göstərilir. Amma sadəcə Bu rabitənin gücü ilə digər rabitələrin gücü arasında heç bir fərq yoxdur. Yə, güc baxımından hamısı eynidir. Sadəcə olaraq biri e, donor-akseptor ilə, yəni, yəni cüt elektron boşalub təkməsələsi ilə əmələ gəlib deyə onu bu şəkildə göstərirlər. Dərsçilər, bu oldu e, donor-akseptor mexanizmi. Və fikir verin, e, azot 3 valentlidir. Donor-akseptor mexanizmi üzrə rabitə əmələ gətirəndə azot oldu 4 valentli. Yəni son halında NH4-da azot 4 valentlidir. Belə çıxır ki, mübadilə mexanizmindən sonra donor-akseptor mexanizmi əmələ gətirəndə atomun valentliyi bir vahid artır. Növbəti məsələyə keçək. İndi biz, e, e, deməli, dəm qazı və H3O+ da, yəni hidroksonium ionunda necə e, donor-akseptor e, rabitə səmələ gəlir. Ona bir dənə diqqət eləyək. Dəyi şərtlər karbon altıncı elementdir və karbonun elektron sonluğuna diqqət eləsək, görürsüz e, 2p2, 2s2, 2p2-dir və bir dənə də boş orbitalı var. Mən onda karbonu baxın, gördüyünüz bu şəkildə yazıram. Oksijendə həmçinin xarici elektron təbəqəsində 6 elektron var. Yəni ümumi 8 elektronu var. Onun 6-cı xarici elektron təbəqəsindədir. Və bunu mən bu şəkildə yazıram: 2s2 2p4. E, fikir verin, 2 dənə cüt elektron var, 2 dənə tək elektron, e, e, nədir, xarici elektron təbəqəsində var. 2 orbitalda cüt elektron var, 2 orbitalda isə tək elektron var. Mən ancaq p-də olan cüt və tək elektronları, baxın, bu şəkildə yazıram, çünki bunlar məsrab təmləyəlmədə iştirak edəcəklər. Sonra indi karbonun oksigen arasında yaranan rabitəyə diqqət eləsək, görürük ki bir dənə karbon, bir dənə də hidrogen, e, daha sonra oksigen rabitə əmələ gətirərkən tək elektronlarla 2 dənə rabitə əmələ gəldi. Bu fərqli şəkildə şey, onu rəngləyim. Baxın, gördüyünüz bu rabitələr bir elektron karbondan, bir elektron oksigendən. Baxın, bu hesabə əmələ gəlibdi, tək elektronlara hesabına əmələ gəlibdi. Növbəti bir rabitə aşağıda gördüyünüz bu oxla göstərdiyimiz rabitə bəs necə əməliyyəyilib? Oksigenin cüt elektronu karbonun boş orbitalı sayəsində. O boş orbital baxın boş boş orbitalı idi karbonun boş orbitalı. E cüt elektronu baxın bu cüt elektronu idi. Deməli belə çıxır ki cüt elektronu oksigen verdi, onu boş orbitalına karbon qəbul elədi. Yəni donor-akseptor rabitəsi yarandı. Deməli Karbonla oksigen arasında yaranan bu üç qat rabitədən ikisi mübadilə mexanizmini əmrəyilib, biri isə donor-akseptor mexanizmini üzrə əmələ gəlib. Həmçinin hidroksonium ionunda da ilk öncə gəlin su necə əmələ gəlir ona baxaq. Oksigen ətrafında bildiyimiz kimi e, 6 elektron var. Onun 2 d orbitalında cüt, 2 d orbitalında tək elektron var. Tək elektronları yanlarda çəkmişik ə e, 2 dənə də hidrogen tək elektronuna yaxınlaşır ki, oktet dublet əmələ gətirmə e, deməli istəkləri var atomların ona görə e, nəhayət bunlar oksigenin ətrafında düzüldülər və nəticədə gördüyünüz baxın H2O əmələ gəldi. Amma oksigenin gözü doymur çünki düz elektronları var, yenə də rabitə əmələ gətirmə arzusu var. H3O da E, mən sadəcə hidrogenləri yan-yana yazmışam, 6 üstə yazmışam. Baxın, bu şəkildə ki, bir tərəfi boş olsun deyə e, və cüt elektronları da e, üstə və sağda yazmışam. Yenə də boş orbitalı olan hidrogen gəlir və bunlar arasında bir rabitə yarandı. Və cüt elektronnu məs e, oksigen verdi ə boş orbitalı hidrogenlə qəbul elədi onu. Daha sonra hidrogen boş orbitalından həmin elektronları qəbul elədi və nəticədə növbəti bir rabitə yaranmış oldu. Yəni yenə də fikir verin ən sona elektron verən atomdan elektronu alan atoma doğru ox işarəsi göstərilibdi. Bu da deməli donor-akseptor rabitəsidir. Digər şərtlər sadəcə burada nəyə diqqət edilməli lazımdır? Donor-akseptor rabitəsi amilə gələndə Rab, valentli bir vahid artdı. Bir bunu bilmək lazımdır. Sorum daha ise donor hansıdır? Akseptor hansıdır? Donor elektron verendi, akseptor elektron alandı. E, demeli bizim misallarımızda, yani SO, H2O, nh oksigen ve azot donordu, hidrogen ve karbon akseptordu. Sorum değerli şeridler, donor özünün neticeden elektronundan istifadə edildi, akseptor özünün neticeden elektronundan istifadə edildi. O olaydı, kətəlimi lazımdır. E, fikir verir sizə, e, demeli. donor atomu ümumiyyətlə H3O da rabitələrin əmələ gəlməsində baxın bütün rabitələrin əmələ gəlməsindən söhbət elir, söhbət gedir. Deməli donor atomu özünün H3O-dan söhbət elisə, deməli 4 dənə elektronundan istifadə edibdi. Akseptor atomu isə cəmi 3 dənə elektrondan, daha sonra 2 elektronundan istifadə edibdi, çünki sonuncu elektronlar oksigenə məxsus idi. Sonra dəm qazında donor atomu özünün 4 elektronundan istifadə edibdi. Baxın bu hissəyə diqqətliyin. 4 elektronundan istifadə edibdi. Akseptor isə cəmi 2 elektronundan istifadə edibdi. Dəyərli şərikdələr, diqqətinizə görə təşəkkürlər.